Can Eldəniz fikirdədir. Can lomkadadır. Görən kim dəyib sənin xətrinə? Hər gün problem, hər gün problem. Sən qalxırsan elmiş, qalxırsan elmiş. Avaq əkim olur. Bax, nə vaxt əkim olur, adam fikirləşsə, elə bir adama çatmır. Heç fikirləşmirsən bu haqda. Nə qədər var amma? Nəyə qədər, nə? Fikir oradadır. Sən İnansan mı? Sənsə bir dənə zəng gəlibdir, evdə bərtə başı partlayıb. Bu sənəti ya tullamaq lazımdır, ya da buradan çıxıb şey, bir aylıq istirahət eləmək lazımdır. Ona görə gözəl qaqam, o pis gözlər, pis nəfslərin hamısı elə bu patpres kimi çilik-çilik olsun. Mən qıracam, Toğrul düzəldəcək. Toğrul, öpürəm səni. Patpreslərin ən ucuzu da səndədir, ən yaxşı da səndədir. Sən bana söz verirsən ki, sən qır, mən düzəldəcəm. İndi gətirirəm yanına qadın alım, hazırlar. O belə pis göz, pis nəfslərin hamısı bunun kimi çilik-çilik olsun. Öpürəm sizləri. Kef edin.